Mətbəxtə partlayan qaz balonu evin yanmasına səbəb olub. Hadisə Cəlilabad rayonunun Cəlayər kəndində baş verib. Ümumi sayısı 162 kvadrat metr olan bir mərtəbəli fərdi yaşayış evinin yanar konstruksiyaları və ev əşyaları yanıb. Mətbəxtdən otaqlara doğru genişlənən alov evdə kimsə olmadığından insanlar üçün təhlükə yaratmayıb. Bununla belə evin 3 otaq və 1 dəhlizinin yanğından mühafizə etmək mümkün olmayıb. Yanan evdə 4 ailənin cihizi olub, hazırda 9 nəfərdən ibarət ailə həyətdə gecələməyə məcburdular. Qaz balonundan alışı belə. Ondan sonra elə başımızı götdük, qaçdıq. Day həndəvər gələ bilmədi gəvə. Qızılları yanıb, paltarı yanıb, ondan sonra sırıqası, hamısı yanıb, kül olub.